İndi baxırıq, deyim, ikinci hissə, fənlərarası əlaqə, səhifə 51-də 87 nömrəli məsələyə. 87 nömrəli məsələ nədir? Deyir, bitki fotosintez zamanı 360 qram karbohidrat sintez etmişdir. Bu zaman bitkinin yarpaqları tərəfindən neçə litr karbon qazı udulmuşdur? Fotosintezin tənliyini bilirik ki, 6 mol karbon qazıdır. Və bu zaman glukoza alınır. C6H12O6. Və mənə verib 360 qram karbohidrat sintez etmişdir. Biz də bilirik ki, glukozanın nisbi molekul kütləsi 180 qramdır. Və deyir, bu zaman bitkinin yarpaqları tərəfində neçə litr karbon qazı udulmuşdur? Və yazılan x litr. Biz də bilirik ki, 1 litr, 1 mol karbon qazı 22,4 litr isə 6 mol doldu. 6 vursa 22,4 litr. Buradan da x-i tapırıq. X ilə bərabər 6 vursa 22,4 vururam 360-a, bölürəm 180-a. Burada da x-a gedir. Cavabımı alıram. Eləyir 268,8 litr karbon qazı. Sonra baxıram 88 nömrəli məsələyə. 88-də də yenə bitki fotosintez zamanı 360 qram karbon qazı sintez etmişdir. Bu zaman bitkinin yarpaqları tərəfindən neçə qram karbon qazı? Yenə eyni ilə 6 mol karbon qazı alıram glukoza. Və üzərinə yazıram ki, 360 qramdır. 360 qramdır. Biz də bildik ki, glukozanın nisbi molekul kütləsi 180 qramdır. Və neçə qram karbon qazı? X qram. Biz də bilirik ki, 1 mol karbon qazı 44 qramdır. 6 mol olacaq. 6 vursun 44. Və burada da cavabımı tapacağım. 6 vursun 44, vurulsun 360, bölünsün 180. O da cavabım eləyəcək 528 qram. Sonra buradan yenə 89 nömrəli məsələyə baxacağım. 89 nömrəli məsələ nədir? Bitki fotosintez zamanı insanın kütləsi 135 qram olan sümüğün tərkibində hücrəsi maddə. Biz də bilir hücrəsi maddə 1/2-dir. Ona görə 135 qramın 1/2-sini tapıram. Bu da eləyəcək 90. Və sonra mənə deyir ki, hücrəsi maddələrin kütləsinə bərabər karbohidrat sintez etmişdir. Biz də bilirik ki, yenə və bu zaman bitki ətraf mühitdə neçə litr oksigen? 6 mol oksigenlə bu da olacaq glukoza. 1 mol glukoza. Və yazıram ki, 90 qram glukozadan neçə litr oksigen? X litr. Biz də bilirik ki, 1 mol 22,4 litrdir. Və burada 6 mol olduğuna görə 6 vursa 22,4 yazıram. Və glukozanın nisbi molekul kütləsi 180 qramdır. Və buradan X-i tapıram. X deyəcək 67,2 litr. İndi 90 nömrəli məsələyə baxaq. 90 nömrəli məsələ nədir? Deyir, sualın translasiyası zamanı 247 su molekulu ayrılmışdır. Biz də bilirik ki, translasiya zamanı su bərabərdir. N çıxılsın 1 olur. Və mənə deyir ki, bu N çıxılsın 1 247-dir. N çıxılsın 1 bərabərdir 247-yə. N də bərabərdir 248. Və sonra deyir ki, bu prosesə sərf olunan vaxt ərzində nisbi sakitlik halında insan ürəyi neçə dəfə döyünür? Birincisi, mənə verib 1 amitursun polipeptid zəncirin birləşməsi 0,2 saniyə. Yazıram 1 triplet 0,2 saniyə və buradan tapmışam ki 248. Yazıram 248 neçə olacaq? X. X də bərabərdir 49,6. Və sonra mənə deyir ki, nisbi sakit bu vaxt bu prosesə sərf olunan vaxt ərzində nisbi sakitlik halında insan ürəyi neçə dəfə döyünür? Və biz də bilirik ki, bir ürək sikli təqribən 0,8 saniyə çəkir. Ona görə də mən 49,6-nı da bölürəm 0,8-ə, eləyir 62. Demə, neçə dəfə döyünür deyəndə deyirik 62 dəfə. Sonra məndən soruşur ki, qulaqçıqların yığılmasına cəmi nə qədər vaxt sərf olunur? Və mən də bilirəm ki, qulaqçıqlar 0,8 saniyədə 0,1 saniyədir. Və deyirəm ki, 49,6 neçə olacaq? X. X də bərabərdir. Bu da eləyəcək 6,2. Demək, cavabım oldu 62 və 6,2. Cavabım olacaq
Bu da da B variantı. Sonra baxıram 91 nömrəli məsələyə. 91-də də yenə mənə deyir ki, zuların translyasiyası zamanı 123 su molekulu. Yenə su bərabərdir. Translyasiyada N çıxılsın 1-dir. Və mənə verib ki, N çıxılsın 1-i 123. Mən buradan N-i tapıram. N deyir 124. Sonra deyir ki, bu proses sərf olunan vaxt ərzində və möcüzədə yazıb ki, bir aminturşun polipeptid zəncir birləşməsi 0,2 saniyədir. Yenə yazıram, bir triplet 0,2 saniyədirsə, 124 neçə olacaq? X. X də bərabərdir eləyəcək 24,8. Və sonra mənə yenə deyir, insan ürəyi neçə dəfə döyünər bu proses sərf olunan vaxt ərzində? Yenə mən bilirəm ki, bir ürək sikli təqribən 0,8 saniyə çəkir. Ona görə də 24,8-i bölürəm 0,8-ə. Bu deyir 31, deyil mi? 31 dəfə döyünür. Sonra deyir qulaqçıqların yığılması cəmi neçə cəmi nə qədər vaxt sərf olunur? Yenə yazıram 0,8-də 0,1 saniyədirsə qulaqçıqların yığılması 24,8-də neçə olacaq? X. X də bərabərdir eləyəcək 3,1. Demək cavabım oldu 31 dəfə və 3,1 saniyə. O deyəcək D variantı. İndi həmin səhifədə 92 nömrəli məsələyə baxaq. 92 nömrəli məsələdə nə deyir? Deyir tetraploid çiçəkli bitkinin heksaploid bitkinin tozcuqda tozlanmasına. Mən həmin dəqiqə bir dənə çəkirəm yumru. Belə olanda da hadiyyatda saxlama olur. Yəni səhv eləmək də olmur. 4-dini mərkəz hüceyrə yazıram. Çünki deyir axı bitkinin 4-dini olduğunu. Və mən də bilirəm ki, mərkəz hüceyrənin yarısı olur yumurta hüceyrə. Və heksaploid bitkinə dediyinə görə biz də bilirik ki, spermlərin cəmi 6-dir. Və bunu da 2 yerə olanda 3-in olur. Və məndən soruşur ki, rüşeyim hüceyrəsində və endospermdə. Yazıram rüşeyim hüceyrəsi bərabərdir. Biz bilirik nədir? Yumurta hüceyrə, üstə gəlsin sperminin biri. Və mənə də yumurta hüceyrə nə qədər verdi? Verib 2-in. Mərkəz hüceyrənin yarısı. Üzərinə gəlirəm spermlərdən birini eləyir 5-in. Və sonra mən buradan tapıram endospermi. Endosperm nədir? Mərkəzi hüceyrə, üstə gəlsin spermlərdən biri. Mərkəzi hüceyrəm oldu 4-in, spermində 1 oldu 3-in, elədi 7-in. Və demək oldu mənim 3-in hüceyrəm 5-in.